bilmirəm gedib üstümüzə dəstək gətirəcəksən. Ona görə səninlə hesablaşmağa gəlmişəm. Bizi silahsız görüb belə cəsarətlənmisən? Yoxsa belə vəziyyətdə özünü qəhrəman hesab edirsən? Rejissor Kamil Rüstəmbəyovun Fərman Kərimzadənin Qarlı Aşırım əsəri əsasında ekranlaşdırdığı bu film kommunizm ideologiyasının bir qrup insanlar tərəfindən rədd edilməsi nəticəsində yaranan qarşı durmanı bizə göstərir. Ancaq bu filmin dərinlərində gizlənən hekayəni və empatiyanı, peşmanlığı, nifrəti üç əsas obrazın Abbas Qulbəy Şadlinskinin, Kərbəlayı İsmailın və Qəmrulun timsalında görürük. Onların psixologiyalarına daxil olduqda bu duyğuları çox yaxşı hiss edirik. Şura hökuməti Kərbəlayının üzərinə hücum etmək planları qurduğu vaxtda qərar dəyişir. Mərkəz qan tökülməsini istəmədiyi üçün Abbas Qulbəy Şadlinskini onunla danışığa göndərməyi qərar alır. Bu təklifi Abbas Qulbəyə dedikdə ilk düşündüyü Kərbəlayının taleyinin necə olacağı olur. Yalnız ona nəsə olmayacağının qarantisini aldıqda danışığa getməyi qəbul edir. Onlar nə qədər əks mövqələrdə dayansalar da, aralarında olan keçmiş dostluğa görə Kərbəlayının xətri Abbas Qulubəy üçün çox əzizdir və ona pis bir şey olmağını istəmir. Danışığa silahsız gediləcəyi deyilsə də, Talibov hər ehtimala qarşı özü ilə silah götürür və bu səhnə ilə danışığın nə ilə sonlanacağının mesajı verilir. Kərbəlayı ilə danışığa gedərkən yol boyu hər kəs onları hörmətlə qarşılayır, gizli qalan rəğbətini bildirir. Qəmlu dəfələrlə Kərbəlayıya onları öldürməyi təklif edir. Ancaq o buna qəti şəkildə etiraz edib, aralarında dərin dostluğun olduğunu, bunu tapdalaya bilməyəcəyini deyir. Kərbəlayının bunu etməsinin başqa səbəbi isə, daxilində hardasa yaxşı tərəfinin də olduğunu özünə sübut etmək istəyidi. Film boyu insanlar Abbas Qulubəyə Kərbəlayının görüşünə getməməyini, geri qayıtmağını məsləhət görür. Ancaq Abbas Qulubəyin bunu etməsində haqlı səbəblər və güclü motivasiyası var. Səthi səbəbi o idi ki, Şura hökuməti bu işi ona tapşırmışdı və bunun öhdəsindən gəlmək istəyirdi. Yalnız əsas səbəb isə Kərbəlayı İsmailla empatiya qurması idi. Əgər verilən əmrə əməl etməsə, onun başına nələrin gələcəyini və Kərbəlayının nəyə görə bütün bunlara qarşı çıxdığını, onu ələ keçirərək idarə edən egosunun nəticəsində verdiyi dağılıcı qərarları çox yaxşı anlayır, hadisələrə Kərbəlayının pəncərəsindən baxmağı yaxşı bacarırdı. Onlar danışıq yerinə gəlib çıxırlar. Qəmlu Abbas Qulubəydən kimi istəyirsiniz deyə soruşduqda, o Qəmlu onu təhqir edir. Bu zaman Qəmlu əlini silahına atsa da dayanır, adamlarına baxır. Onların buna heç bir reaksiya vermədiyini, özünə dəstək olmadıqlarını görüb əlini silahından çəkir. Kərbəlayı İsmail Abbas Qulubəy söhbətə başlayır. Onlar bir-birinə hörmətini bildirir, aralarında olan dostluğu xatırladırlar. Kommunizm ideologiyasını mənimsədiyi bərabərliyə qarşı çıxan Kərbəlayı köhnə dostunun bütün təkliflərini rədd edir. Həyətdə gözləyən Talibovla Xəlilin göstərildiyi əsnada bağlanan darvazanın səsi, araya daxil olan musiqi, onlara tuşlanan tüfəng səhnənin gərginliyini daha da artırır. Film boyu izləyici bir an belə rahatlamır. Səhnə hər dəfə dəyişdikdə nəyinsə baş verəcəyi hissi ortaya çıxır və bu gərginliklə izləyici son üçün hazırlanır. Onlar Kərbəlayı ilə görüşdən qayıdarkən, quraqlıq, tənha vadiyə daxil olduqda filmin musiqilərini bəstələyən Arif Məlikovun bəstəsi və atların ayaq səsləri həmin yerin ruhunu duymağa bizə çox kömək edir. Hər şeyin qaydasına düşdüyünü fikirləşdiyimiz əsnada Qəmlunun dəstəsi ilə birlikdə onların üzərinə hücum etdiyini görüb yenidən gərginləşirik. Qəmlu söhbət əsnasında Xəlilə atəş açır. Bu zaman Abbas Qulubəy özünü müdafiə etmir. Həyatda qalma instinktini unudaraq onun yanında qalır və bununla Abbas Qulubəy üçün silah yoldaşının vəziyyətinin öz həyatından daha vacib olduğu, həqiqi liderlərə xas olan xarakterə sahib olduğu bizə göstərilir. Əsrlərin hüdudlarını almış əzəməti, mübarizə gücünü özündə saxlayan qayalıqlarda, vadidə atışma başlayır. Abbas Qulubəy görüşə silahsız gələcəklərini desə də, Talibov hər ehtimala qarşı özü ilə götürdüyü silahla onlara atəş açır. Amma çox keçmədən belindən vurularaq öldürülür və bizə aydın olur ki, ora silahla getmək doğrudan da mənasız imiş. Çünki ora silahsız getmək, silahla getməkdən daha yaxşı müdafiə vasitəsi idi. Ancaq onlar Qəmlodan buna cavab olacaq mərdliyi görmürlər. Onlar gözləmirdilər ki, Qəmlo silahsız adamlara hücum etsin. O, Abbas Qulubəyin də həyatına son qoyur. Bu zaman onun üzündəki nifrət bariz şəkildə oxunur.
Kərbəlayıya baş qaldırdığı üçün öldürülən Xudayarın qisasını qardaşı Qəmlodan alır və onu uzaq məsafədən vuraraq öldürür. Abbasqulu bəyin ölüm qarşısındakı səssizliyinin, mərdliyinin tam əksinə Qəmlo vurularkən haray qoparır və onun səsi hüdudsuz qayalıqlarda əks-səda verərək istəmədiyi ölümü çağırır. Sonrakı səhnədə Kərbəlayı Qəmlonu gəbərtdi cümləsi ilə Qəmlonu kim öldürdü sualına cavab yeri qoyulur. Çünki Kərbəlayının işlətdiyi mən haqqı salamı tapdalaya bilmərəm cümləsindən aydın olmuşdu ki, Qəmlonun tutduğu bu işə görə onu bağışlamayacaq. Kərbəlayı adamına özünlə 3-4 nəfər götür. Abbasqulu bəyin meydini bura gətir dedikdə, adamı ona heç kəsin qalmadığını, hər kəsin dəfnində olduğunu, silahları atıb onları tərk etdiyini bildirir. Bu zaman Kərbəlayı İsmailın peşmanlığı bütün otağı ağuşuna alır. Onun üsyan edənin ölümlə cəzalandırıldığı mühitdə, qurduğu yanlış sistemdə, qəddarlıqla idarə etdiyi, qorxu altında saxladığı insanlar tərki silah olaraq onu tərk qoyurlar. Özlərində cəsarət toplayaraq Kərbəlayının idarə etdiyi bu rejimi dağıdırlar. Kərbəlayıya isə peşmanlığından başqa heç nə qalmır.